Salam, mən biologiya müəllimi Məsimə Surxayeva. Bugün sizə yeni dərsliyin 7-ci bölməsi olan canlı aləmin təsnifatı haqqında danışmaq istəyirəm. Deməli, biz bugünə qədər bir sıra sistemləri canlı orqanizmdə keçdik. Lakin canlıları keçmiş zamanlardan indiyə kimi alimlər bir neçə kateqoriyalara ayırd ediblər və ən sonunda onları sistemləşdiriblər. Deməli, canlıların təsnifatının böyük tarixi yolu olub. Keçmişdən, məsələn, bir sıra alimlər bu haqda məlumatlar veriblər. Bəziləri onları otlara, ağaclara ayırıb, bəziləri heyvanları qanlılar, qansızlar olaraq təsnifatını verib. Aristotel isə onların xarici əlamətlərinə görə heyvanlara və bitkilərə ayırıb. Buna görə də biz canlıları sistemləşdirərkən sistematika elminin köməyinə ehtiyac duyuruq. İntibah dövründən başlayaraq alimlər bitki və heyvanların geniş kolleksiyasını topladılar və araşdırma apardılar. Və beləliklə ilk dəfə olaraq canlıları sistemləşdirən, süni sistematikanı yaradan Carl Linné olmuşdu və 18-ci əsrdə. 18-ci əsrdə Carl Linné ilk dəfə olaraq ikili adlardan istifadə etməyi elmə gətirmişdi. Bu nə deməkdir? Yəni, insan tutaq ki, bir növə, yəni bu zamanda yalnız bir növ insan yaşayır, hamımız dərrakəni insan növünə aid edirik. Yəni, homo sapiens, burada da qeyd olunub, insan növüdür. Və bunlar oxşar növlər cinslərdə birləşir. Cinslər fəsilədə, fəsilə dəstədə, beləliklə kateqoriyanı yaradıb və o ilk dəfə olaraq iki qat adlandırmadan istifadə edib. Növ və cinsi adlandırarkən. Bunu biraz sonra nə olduğunu sizə aydın şəkildə başa salacağım. Və 19-cu əsrdə isə ilk dəfə Charles Darwin növlərin mənşəyi ilə bağlı nəzəriyyəsini yaratdıqdan sonra təsnifatda canlıların qohumluq əlaqələrini nəzərə almağa başladı. İlk dəfə sistematikanı yaradanda Carl Linné homoloji orqanları deyil, analoji orqanları əsas götürürdü. Yəni, oxşar, xarici görünüşünə görə oxşar əlamətli heyvanları, bitkiləri bir dəstədə, bir kateqoriyada birləşdirirdi. Ona görə də bunun yaratdığı sistem sünidir. Lakin sonradan artıq təkmilləşdikcə, illər keçdikcə sistematikada təkmilləşdi və Charles Darwin ilk dəfə olaraq canlıların qohumluq əlaqələrini nəzərə almağa başlanıldı. Bundan sonra artıq sistematikanı da canlılar analoji orqanlarına görə deyil, homoloji orqanlarına görə, yəni mənşəyini və qohumluğuna görə bir kateqoriyaya birləşməyə başladılar. Orta əsrlərdə taun, malyariya, vəba epidemiyalarının yayılma səbəblərini aşkar etmək üçün mikroorqanizmlərin düzgün təsnifatı çox vacib idi. Məsələn, 19-cu əsrdə Yersinia pestis, taun törədicisi bakteriyası müəyyən edildikdən sonra infeksiyanın yayılma səbəbləri aid olundu. Deməli, taun törədicisi bakteriyalardır. Buradan biz bunu aydınlaşdırdıq. Və bu bakteriyanı törədən Yersinia pestisdir. 7-ci sinif dərsliyində isə bizə Kox bakteriyaları haqqında verilmişdi. Vəbanın törədicisi isə Kox çubuqları, yəni Kox bakteriyaları idi. Taunun törədicisi isə Yersinia pestisdir. Bunu yadda saxlayaq. Sonra təsnifat vahidlərində artıq 15-ci, 17-ci əsrlərdə böyük coğrafi kəşflər olduqdan sonra dünyanın müxtəlif ölkələrindən Avropaya müxtəlif qida bitkiləri, heyvanlar gəldi. Düyü bitkiləri düzgün təsnif edildikdən sonra kartof, qarğıdalı və düyü bitkiləri düzgün təsnif edildikdən sonra milyonlarla insanın əsas qidasına çevrildi. Gəlin, bu bölmənin ilk mövzusu haqqında danışaq. Deməli, burada bizə şəkil verib. Şəkildə biz nə görürük? Kitabxanaçı əlində çoxlu kitabları tutub və onları kitabxanaya gətirib ayrılır. İlk öncə, əgər onları qarışıq şəkildə qoysa, təbii ki, istədiyi kitab lazım olanda tapmaqda çətinlik çəkəcək.
Lakin onları əlifba sırasına uyğun və yaxud kateqoriyalara uyğun təbiət elmləri, dəqiq elmlər, humanitar elmlər kimi və yaxud siniflər üzrə bölsə, ayrılsa, o onu tapmaqda istədiyi kitabı daha asanlıqla tapacaq. Bu da onu göstərir ki, sistemləşdirir həmin kitabları istədiyi rəflər üzrə. Canlılar aləmində təsnifat da belədir. Biz hər hansı bir bitkini öyrənərkən və yaxud heyvanı öyrənərkən ilk öncə onun sistematikada yerini müəyyənləşdirməliyik ki, onun hansı növə, hansı cinsə, harda olduğunu aydınlaşdıraq. Sonra artıq onun hansı növə məxsus olduğunu, o növün hansı xüsusiyyətləri olduğunu öyrənək. Deməli, canlı orqanizmlərinin müxtəlifliyini öyrənən, onların təsvirini, təyini və təsnifatı ilə biologiyanın ayrıca sahəsi olan sistematika elmə məşğul olur. Bir daha canlıların müxtəlifliyini öyrənən, təsvirini, təyinini verən, təsnifatı ilə məşğul olan elm sistematika elmi oldu. Canlı orqanizmlərin müxtəlifliyinin ümumi planını tərtib etmək, mürəkkəb sistemi nizama salmaq üçün təsnifatda göstərilən sistematik kateqoriyalardan və yaxud təsnifat vahidlərindən istifadə olunur. Bu təsnifat vahidləri bizə, baxın, bu hissədə verilib, canlıların təsnifatı hissəsində. İlk öncə canlıların təsnifatı növdən başlayır. Növ ən kiçik kateqoriyadır. Canlı aləmdə növlər, bitkilər və heyvanlar aləmi ayırsaq, onların hər biri başlanğıcı növdən götürür. Növlər birləşib cinslərdə birləşir. Cinslər əgər bitkilər aləmindən söhbət gedirsə fəsilədə, fəsilələr sıralarda, sıra siniflərdə, sinif isə şöbədə, şöbə ən sonda aləmdə birləşir. Ardıcıllıq bir daha təkrarlayaq. Növ, cins, fəsilə, sıra, sinif, şöbə və aləmdir. Bu bitkilərdədir. Heyvanlarda isə deməli növ, cins, fəsilə, dəstə, sinif, tip və aləm kateqoriyalarına ayrılır. İndi diqqətlə fikir versək görərik ki, növ hər ikisi üçün ortaqdır. Həm heyvanlar üçün, həm bitkilər üçün. Oxşar növlər cinslərdə birləşdi, cinslər fəsilələrdə birləşdi. Bura qədər hər ikisi üçün bunlar ortaqdır. Fərq nədir? Bitkilərdə fəsilələr sıralarda, heyvanlarda isə fəsilə dəstələrdə birləşir. Bir daha təkrar edirəm. Fəsilə bitkilərdə sıralarda birləşir, heyvanlarda isə fəsilələr dəstələrdə birləşir. Sonra dəstələr və sıralar hər ikisi siniflərdə birləşir. Yəni heyvanlarda da sinif var, bitkilərdə də sinif var. Sonra siniflər, bitki sinifləri şöbədə, heyvan sinifləri isə tiplərdə birləşir. Və bunlar ən böyük birləşir aləmdə nəhayət. Bitkilər aləmi və heyvanlar aləmi olaraq kateqoriyalara ayırt edirik. İndi gəlin biz növün tərifinə baxaq. Nəsil verən, bu cümləyə fikir verək. Sərbəst çarpazlaşıb döllü nəsil verən, təbiətdə müəyyən ərazidə, arealda yaşayan və tarixən formalaşan fərdlər cəmidir. Biz bu tərifdən 7-ci sinif dərsliyində də rastlaşmışdıq. Eyni ilə belə bir ifadə var idi, yadınızdadırsa, və orada bir canlının şəkli verilmişdi, qatırın. Qatır bilirsiniz ki, at və eşeğin hibridləşməsindən alınır. Bəzi xüsusiyyətlərinə görə qatır ata bənzəyirdi, bədənin formasına görə, hündürlüyünə görə. Digər xüsusiyyətlərinə, məsələn, kəllənin ölçüsünə görə, başın, gözün quruluşuna görə eşeğə bənzəyirdi. Lakin təbiətdə sərbəst şəkildə qatır çarpazlaşıb döllü nəsil vermirdi. Buna görə də biz onu növ olaraq qəbul etmirik. Deməli, növün tərifinin əsas xüsusiyyəti odur ki, quruluşca və fizioloji cəhətcə irsən oxşar olsun, sərbəst çarpazlaşıb döllü nəsil verən fərdlər cəmidir. İndi fəaliyyət hissəsində bizə belə bir şəkil verib. Gəlin bu şəkilə baxaq. Deməli, ümumi bir kvadrat verib bizə. Kvadratı aləm olaraq qeyd edib.
Sonra kvadratdan içərisində dairələr var. Bu dairələr deməli aləmin içərisində nə ola bilər? Əgər bu bitkidirsə, şöbələr birləşəcək, heyvandısa tiplər birləşəcək. Burada indi tip yazdığına görə deməli bu heyvanlara aiddir. Aləmlərdə birləşir tiplər. Bu dairələr tiplərdir. Tiplərin daxilində yerləşir siniflər. Sinif. Siniflərin daxilindəki o üç bucaqlar bizə dəstələri göstərir. Hər üç bucağın, yəni dəstənin içərisində oval formalı olan bu dairələr deməli aiddir fəsiləyə. Fəsilələrin daxilindəki 5 bucaqlılar aiddir cinsə, cinsin daxilində isə düz bucaqlılar növə bənzəyir. Aləmdən növə doğru getdikcə fərdlərin sayı azalır, müxtəlifliyi azalır. Tutaq ki, biz insanı dedik ki, insan Homo sapiensə aiddir. Homo sapiens növünə aiddir və bunlar birləşir homo cinsində. Yəni insan cinsində. Homo cinsi birləşir hominidilər fəsiləsində. Sonra fəsilələr birləşir dəstə olaraq primatlarda. İnsanlar primatlar dəstəsinə aiddir. Primatlar dəstəsi birləşir siniflərdə, yəni insan məməlilər sinifinə aiddir. Məməlilər sinifi hansı tipə aiddir? Xordalılar tipinə. Və xordalılar tipi özü heyvanlar aləminə aiddir. Deməli, biz insanın sistematikada yerinin hansı kateqoriyalar olduğunu yazdıq. Elmə az öncə qeyd etdim ki, qoşa latın adlarını, binar nomenklaturanı daxil eləyən İsveç alimi Carl Linné olmuşdu 17-ci əsrdə. Bu prinsipə görə hər orqanizm əvvəlcə cinsin, sonra isə növün adı ilə tanınır. Deməli, Carl Linné'nin sistematikasında ilk öncə gələn söz cinsi bildirir. Sonra gələn isə növü bildirir. Məsələn, Linné qaymaq çiçəkləri təsvir edərkən yandırıcı qaymaq çiçəyini Ranunculus acris, Asiya qaymaq çiçəyini isə Ranunculus asiaticus adlandırmışdı. Burada Ranunculus sözü bitkinin hansı cinsə, Asiaticus isə hansı növə mənsubluğunu göstərir. Bu nə deməkdir? Deməli, Linné iki qat latın adlandırılmasından istifadə eləyir növü adlandırarkən. Tutaq ki, Ranunculus acris yazılıb. Bax, bu söz ikisi birlikdə növü bildirir. İkisi birlikdə. Lakin latın dilində yazılan ilk söz isə cinsi bildirir. Məsələn, Ranunculus onun qaymaq çiçəyi cinsinə aid olduğunu bildirir. Acris isə onun yandırıcı olduğunu bildirir. Yəni, növ olaraq Ranunculus atricus yandırıcı qaymaq çiçəyi deməkdir. Amma Ranunculus qaymaq çiçəyi cinsini bildirir. Burada da məsələn Ranunculus asiaticus fikir versəz, baxırsınız, bax bu hissədə eyni ilə növü bildirir iki söz birlikdə, lakin Ranunculus qaymaq çiçəyi. Biri Asiya qaymaq çiçəyidir, biri yandırıcı qaymaq çiçəyi. Burada da şəkli verib. A ilə göstərilən yandırıcı qaymaq çiçəyidir, B ilə göstərilən isə qırmızı şəkildə Asiya qaymaq çiçəyidir. Məsələn, başqa bir misal üzərində mən sizə deyim. Tutaq ki, yazıram ribes rubrum. Qırmızı qarağat. Bu nədir? Qırmızı qarağat cinsi bildirir. Yəni, hər ikisi birlikdə bunlar, üzr istəyirəm, növü bildirir. Ancaq
Biz deyəndə dedik ki, ilk söz cinsi bildirir latın dilində. İkinci sözlə birlikdə növü bildirir. Ribes rubrum, bu qırmızı qarağatı növü bildirdi. Ribes özü təkcə isə cinsi bildirdi, yəni qarağat cinsi. Və yaxud deyirəm ribes nigra. Ribes nigra, qara qarağat. Amma burada yenə ribes cinsi bildirdi. Ribes nigra ikisi birlikdə növü bildirdi. Ancaq Azərbaycan dilində fərqlidir. Azərbaycan dilində birinci söz növü bildirir, ikinci söz cinsi bildirir. Baxın, qarağat, qırmızı qarağat və yaxud qara qarağat. Qarağat cinsdir. Qırmızı və yaxud ağ olması, göy olması fərqi yoxdur. Bunlar isə onun növünü bildirir artıq. Məsələn, deyirəm Azərbaycan dilində birin. Ayı. Ayı cinsdir. Çünki bura ağ ayı da daxil ola bilər, boz ayı da daxil ola bilər. Amma mən deyirəmsə ağ ayı, bu artıq onun növünü göstərir ki, bu ağdır, bozdur, qütb ayısıdır, hər nədirsə artıq bu o ikisi söz birlikdə olanda növünü göstərir. Deməli, Karl Linne ilk dəfə sistematikanı yaratdı və onun sistematikası süni idi. İlk elmi təsnifat idi, sistematika idi. Baxın, burada da qeyd olunub. İlk elmi sistematika idi, lakin süni təsnifat sayılırdı. Niyə süni sayılırdı? Çünki o sistematikanı, canlıları sistemləşdirərkən bir-iki xarici əlaməti götürüb nəzərə almışdı. Daxili əlamətlərini nəzərə almamışdı. Məsələn, heyvanlardırsa, heyvanların tənəffüs sistemini, qandamar sistemini nəzərə alırdı. Bitkidirsə, çiçəkdə olan, kənarda bu xaricdə olan erkəkciklərinin sayını və yaxud ləçəklərinin sayını sayırdı. Hansı ki, ikisi eyni saydadır, onları götürürdü, səhvən bir növdə, bir cinsdə, bir kateqoriyada birləşdirirdi. Amma müasir sistematikada biz bunları demirik. Onların mənşəyi, qohumluq əlaqələrini nəzərdə tuturuq. Ona görə də Linneyin sistematikası süni sayılırdı. Elmi idi, lakin süni sistematika idi. Və Linne canlıları növ, cins, dəstə və siniflər üzrə qruplaşdırmağı təklif etdi. İlk dəfə növ, cins, dəstə və sinifi elmə gətirən taksonomik vahidlərdən Linne olmuşdu. Bunlardan növ, cins və sinif. Növ, cins və sinif həm heyvanlar aləmində var, həm bitkilər aləmində var. Yalnız bir dənə dəstə isə ancaq heyvanlar aləminə aiddir. Çünki biz az öncə qeyd etdim ki, dəstə heyvanlar aləminə aiddir. Bitkilər aləmində dəstə olmur, onun yerinə, dəstənin yerinə burada var, sıra olur. Deməli, növ, cins və sinif hər üçü üçün ortaqdır, ikisi üçün. Bu 4 taksonomik vahidi Karl Linne ilk dəfə elmə gətirdi. Sonra canlıların sistemləşdirərkən biz həmçinin hüceyrəvi quruluşuna, qidalanma tipinə və digər xüsusiyyətlərinə görə qruplara bölürük. Alimlər orqanizmləri ən böyük orqanizm qrupları olan aləmlərə bölmək üçün ümumi xüsusiyyətdən istifadə ediblər. Gəlin baxaq, onlar hansılardır? Deməli, hüceyrənin təbiətinə görə canlıları biz prokaryotlara və eukaryotlara bölürük. Prokaryotların keçmişdik ki, 7-ci sinifdə prokaryotlar nüvəsiz orqanizmlərdir. Yəni, onların nüvəsi yoxdur. Hüceyrəsində formalaşmış nüvəsi olmayan orqanizmlərə biz prokaryotlar deyirik. Ancaq hüceyrəsində formalaşmış nüvəsi olan orqanizmlər isə eukaryotlar adlanır. Prokaryot sözünün mənası pro, əvvəl deməkdir. Pro, əvvəl. Karyon isə nüvə deməkdir. Yəni, nüvədən əvvəl. Eukaryot sözünün mənası isə eu, yaxşı, görünən deməkdir. Karyon isə yenə də nüvə deməkdir. Orqanizmin təşkilinə görə canlıları bir hüceyrəlilər və çox hüceyrəlilərə aid edirik. Bir hüceyrələrin bədəni yalnız bir hüceyrədən təşkil olunub
və bütün proseslər, tənəffüs, ifrazat, qidalanma, hərəkət bu bir hüceyrənin daxilində gedir. Çox hüceyrəli canlılarda isə bədəni çoxlu saylı hüceyrədən təşkil olunub və hər bir hüceyrə müəyyən funksiya yerinə yetirir bədəndə. Əgər çox hüceyrəli canlıdırsa, birləşib çox hüceyrələr arası maddələr toxumalar əmələ gətirirdi. Toxumalar birləşib orqanlar sistemini və vahid orqanizmi əmələ gətirirdi. Qidalanma tiplərinə görə canlıları avtotroflar və heterotroflar olaraq ayırırıq. Avtotrof sözünün mənası o deməkdir ki, özü üzvü maddə hazırlayır, özü qidalanan deməkdir. Yəni, qeyri-üzvü maddələrdən üzvü maddələr sintez edən orqanizmlər. Bunlara məsələn burada bir şəkil verilib bitkilər aiddir, əksəriyyət bitkilər. Çünki bitkilərdə olan xloroplastlarda fotosintez nəticəsində karbon qazı və sudan özü üçün lazım olan üzvü maddə qlikoza sintez olunurdu. Heterotroflar isə hazır üzvü maddələrdən istifadə edirdilər. Onlar da qidalanma tiplərinə görə keçmişdik ki, bir neçə hissəyə ayrılır. Omnivorlar var idi, karnivorlar, bir də var idi herbivorlar. Bitki ilə qidalananlara biz herbivor deyirdik. Omnivorlar həm heyvanlı, həm bitki mənşəli qida ilə qidalananlar idi. Karnivorlar isə yalnız heyvan mənşəli qidalarla qidalanırdı. Sonra canlı orqanizmlərin müasir sistematikada 5 aləmə bölürlər. Aləmlərə bakteriyalar, protistalar, göbələklər, bitkilər və heyvanlar olaraq 5 aləmə bölürük. Bakteriyalar aləminin bütün nümayəndələri bir hüceyrəlidir və bakteriyalar prokaryotlara aiddir. Yəni, formalaşmış nüvələri yox idi. Lakin digər 4 aləm protistalar, göbələklər, bitkilər və heyvanlar eukaryotlara aiddir. Bunlarda sitoplazma, nüvə və qlaf var hüceyrələrində əsas strukturlar. Protistalar bir hüceyrəlilərdir. Burada bir hüceyrəlilərə aid edirik. Göbələklər həm bir hüceyrəli, həm çox hüceyrəli nümayəndələri var. Göbələklər aləmidir. Bitkilərdə çox hüceyrəli bitkiləri aləmi, heyvanlara isə məsələn keçdiyimiz heyvan tipləri ki var idi, bunlar heyvanlar aləminə aiddir. Canlı orqanizmlərin müxtəlifliyinə gəldikdə dedik ki, 5 aləmə böldük və buradakı bir hüceyrəlilərin şəkli verilib, bir hüceyrəlilərdən protistalar aləminə aiddir. Birinci şəkil A ilə verilən adi əmöbdür. Əmöb bilirsiniz ki, yalançı ayaqları çıxarmaqla sitoplazmanın axıntısı ilə bir yerdən başqa yerə hərəkət edə bilir. Yəni, sanki onun sitoplazması axır. Hüceyrə qılafı nazikdir. Ümumiyyətlə, heyvanlarda hüceyrə qılafı nazikdir. Bitkilərdə, göbələkdə, bakteriyalarda isə qalın hüceyrə divarda malikdirlər. Əmöb protistalara, bir hüceyrəlilərə aiddir. Onun daxilində nüvəsi var. Yalançı ayaqlar çıxarmaqla hərəkət eləyir. Yığılıb açılan qovuqcuğu, vakolu var. Vaxtaşırı yığıb açılan vakolla su dolur və bu su dolmuş su ifrazat məhsullarını partlayaraq xaric eləyir. Qidalanmasında isə yalançı ayaqları vasitəsilə qidanı əhatə eləyirdi. Yadınızdadırsa biz keçmişdik fagositoz hadisəsi, pinositoz hadisəsi. Baxın, o fagositoz o demək idi ki, yalançı ayaqları ilə qidanı əhatə eləyirdi, sanki onu udurdu daxilinə. Əmöb fagositoz yolla qidalanır. İnfizor tərlik də bir hüceyrəlidir. İnfizor tərliyin adı tərlik, yəni ayaqqabı tərliyinə bənzədiyi üçün bu adı veriblər. İnfizor tərliyin bədəninin xarici tərəfi kipriklərlə örtülüb. Kipriklərin hərəkəti nəticəsində suda üzür, vintvari üzür. İnfizor tərliyin hüceyrəsinin daxilində 2 nüvəsi var. Var kiçik nüvə, var böyük nüvəsi. Kiçik nüvəsi çoxalmada iştirak eləyir. Qeyd edim. Kiçik nüvəsi çoxalma proseslərində iştirak eləyir. Böyük nüvəsi isə bütün həyati proseslər, belə deyim, böyük nüvədə baş verir.
Tullantı dəliyi var. Vaxtaşırı tullantı dəliyindən bədəndə lazımsız o qida məhsullarını tullantı dəliyindən xarici mühitə verir. Yığılıb açılan vakuolu var, 2 ədəddir, amöbdən fərqli olaraq. Bir də ağız dəliyi var. Deməli, əmöbdə bir ifrazat vakuolu var, yığılıb açılan vakuol. Amma fikir versəz gördünüz ki, infizor tərlikdə 2 yığılıb açılan vakuol və 2 nüvəsi var. Digər canlı S ilə işarə olunmuş Evglenadır. Evglena, bunlar həm, bunu da qeyd edim, yalançı ayaqlarla hərəkət edən əmöbdə heterotrof yolla qidalanır, yəni hazır üzvü maddələrlə. İnfizor tərlikdə hazır üzvü maddələrlə qidalanır. Bunlardan fərqli olaraq yaşıl evglena həm heterotrof, həm avtotrof yolla qidalanır. Yəni bu qidalanmaya biz deyirik miksotrof qidalanma. Yəni həm avtotrof, həm heterotrof. Avtotrof qidalanması bunun qamçısı var. Hərəkət orqanoidi qamçıdır və qamçısı ilə hərəkət eləyir suda. Daxilində nüvəsi var. İşığa həssas bir ədəd qırmızı gözcüyü var. Qırmızı gözcüyün sayəsində işıqlı yerləri tapır, üzür. Daxilində onun xromatoforu var. Baxın, yaşıl xromatoforlar var. Yaşıl xromatoforlarda xlorofil dənəsi olduğuna görə bunlar işığın şüası üzərinə düşdükdə qeyri-üzvü maddələrdən üzvü maddələr hazırlaya bilirlər. Ona görə də avtotrof yolla işıqlı mühitdə qidalanırlar. Əgər mühit qaranlıq olsa, onda o da digərləri kimi heterotrof qidalanma üsuluna keçir. Həm avtotrof, həm heterotrof qidalana bilir. Digər bir nümayəndə D ilə işarə olunan xlamidomonada canlısıdır, yosundur. Xlamidomonada da bir hüceyrəlidir. 2 qamçısı var. Qamçısının köməyi ilə suda üzür. Bir nüvəsi var. Yığılıb açılan vakuolu, xromatoforu var. Kasa şəkillidir. Baxın, kasa şəkilli xromatoforu var. Sonra qırmızı gözcüyü var. O da işıqlı yerləri tapa bilir və avtotrof yolla qidalanır. Çünki xromatoforlu, xlorofili, xloroplastı olan canlılar avtotrof yolla qidalanırlar. Digər Y ilə göstərilən bir xromatoforu olan digər canlı, bu da yosundur. Həm bu yosundur. Bu canlı da avtotrof yolla qidalanır. Adı xlorelladır. Nüvəsi var və bir ədəd də xromatoforu var. Burada da verib evglena işıqda fotosintez baş verir, qaranlıqda isə heterotrof yolla qidalanır. Koloniya halında yaşayan nümayəndələri var. Bunların niyə bir hüceyrəli hesab edirik? Çoxlu hüceyrələrin topası birləşib. Çünki hüceyrələrində ixtisaslaşma getməyib. İxtisaslaşma getmədiyi üçün bunlar da bir hüceyrəli sayılır. Bu bir hüceyrəlilərə, koloniya halında yaşayanlara Volvox aiddir. Pandorinanı və Goniumu misal göstərə bilərik. Deməli, Volvox, Pandorinanı və Goniumu misal göstərmək olar. Hazırda prosistaların təsnifatı tam formalaşmayıb və onların müxtəlif xüsusiyyətlərindən istifadə olunaraq araşdırılmış məlumatları sistemləşdirmək cəhdləri davam edir. Burada da qeyd olunur. Yəni, onların hələ də sistematikası davam edir. Öyrəndiklərinizi tətbiq edin hissəsinə baxaq. Deməli, bizə piramida verib. Piramidada artıq fərd sayı getdikcə çoxalır, fikir versək. Deməli, birinci bizə göstərilən az sayda olan növdür. Növdən sonra 2 ilə göstərilən cinsi bildirir. Növlər çünki cinslərdə birləşirdi. Cinslər, çünki burada bitkini nəzərdə tutub. Ona görə biz kateqoriyanı elə gedəcəyik. Cinslər birləşirdi fəsilədən. Fəsilələr bitkilərdə birləşirdi sırada. Sıra sinif. Siniflər şöbədə. Şöbələr isə aləmdə birləşirdi. Bu piramidə bitkilərə aiddir. İndi gəlin biz bunları, bu hərflərlə verilən bitkilərin sistematikasını növdən aləmə doğru düzək. Dedik ki, növ 2 qat latın adlandırılması ilə adlanır.
Biz burada baxırıq ki, verib bizə çovdar cinsi. Bu cinsdir. Əkin çovdarı. Deməli, növ budur. İlk öncə başlayırıq D-ni yazmağa. Növ D variantıdır. Qarşısında da yazırıq növ. Növlər birləşib dedik, cins əmələ gətirir. Deməli, çovdar cinsində birləşəcək bunlar. Cins. Deməli, D-dən sonra gəldi A. Sonra, cinslər birləşib fəsiləni, yəni qırtıc kimilər fəsiləsini əmələ gətirir. Bu fəsilədir. C. Fəsilələr birləşdi, sıranı əmələ gətirdi. Qırtıc kimilər sırası. Gəldi Y. Sıra birləşdi şöbədə, çiçəkli bitkilər şöbəsində. G. Şöbə birləşdi, sıradan sonra sinif unutduq. Sinifi. Peki. Sıralar birləşdi siniflərdə, yəni birləpəlilər sinifinə aiddir bu bitki. Ona görə yazırıq F. Birləpə siniflər isə birləşdi şöbədə, yəni çiçəkli bitkilər şöbəsi, örtülü toxumlu bitkilər şöbəsi də deyə bilərik buna. Çiçəkli bitkilər şöbəsi də fərq etməz G-də və şöbə isə birləşir aləmdə, yəni bitkilər aləmində B. Deməli, ardıcıllığımız bu istiqamətdə gedəcək.